ABŞ Sankt-Peterburqa hücuma keçdi. Moskva təşvişdə. ABŞ hərbi hava qüvvələrinə məxsus strateji bombardmançı təyyarə Sankt-Peterburqdan 200 kilometr məsafədə uçub. Təlimlər zamanı onun Rusiyanın şimal paytaxtına zərbə endirdiyi güman edilir. Publikaz xəbər verir ki, bu barədə İzvestiya yazır. Martın 11-də məlum olub ki, ABŞ hərbi hava qüvvələrinə məxsus B-52H Stratofortress bombardmançı təyyarəsi Sankt-Peterburqdan 200 kilometr aralda yerləşən Qoqland adası yaxınlığında raket buraxma mövqeyinə daxil olub. Manevrdən sonra bombardmançı kəskin şəkildə dönüb və Baltikya tərəf istiqamət alıb. Qeyd olunur ki, bu yolla təlim formatında olan təyyarə şimal paytaxtında geri çəkilib.